Salam, hər vaxtınız xeyir olsun, dəyərli izləyicilərim. Dostlar, bugün yenə gözəl, maraqlı, bir-birindən gözəl tortlarımız var. Onları sizinlə paylaşmaq istədim. Bu şirinliklərimizi yola saldıqdan sonra, demək, maraqlı bir yeməyimiz də var. Toyuq ətindən tərəvəzli xəmir qazanında buğlanmadı dostlar. Birinci şirinliklərimizi yola salaq. Şirinliklərimiz də dostlar, xatırlayırsınızsə, demək, kirvəlikdə kəsəki 4 künc qarşıqa yuvasını etmişdim. İndi bugün dəyərli bir izləyicimizin Rusiyada Moskva şəhərində zəng edib, bizi izləyirmiş. Özü Şəmkirlidir, buradan yeni həyatdandır. Demək, bizim nömrəmizi tapıb, istəyir ki, bugün qızının hərisidir. Allah xoşbaxt eləsin deyirik Nurlan abacıya. İnşallah ki, bizlər seçdiklər üçün məyus olmazlar. Bugün kızının hərisi üçün bizə sipariş elifdir. Bir dənə qarışıqa yuvası tortu, bir dənə məxməli tort. Hərisi üçün, süfrə, hərisi süfrəsi üçündür. İkisini də hatırlayırsınızsa, mən qarışıqa yuvasını öz kirvəlimizi dörtkünc etmişdim. İndi yumuru, yenə üstü qırmızı bantikli. Biz axıra qədər izləyin, inşallah ki, bəyənərsiniz. Yenə bir kiçik toyumuz var. Bir Fərid bəy üçün gözəl bir tort hazırlayacaq. Birinci bunu hazırlayaq. Demək, qarışıqa yuvasının da hazırlanmasını daha var kanalımızda. Sizə yığılıb bəzədilməsini göstərim. Belə bir qabda yığdım. Axşamdan qoydum soyulucuya, streslə. İndi çıxaraq. Demək, hansı ki tort altalarından yerləşdiririk, onu çeviririk belə tən ortasından qalın. Dostlar, bir az hemen ben az can olsun krem eləyirəm ki, sürüşməsin. Valla, orada yax, nə olsa. Ya malako, ya kremle belə acı çəkirik ki, möhkəm etibarlı olsun, yapışsın. Belə tortlar evləndirmişsiniz, həm belə istirik, həm də axşamdan yığmaq lazımdır ki, həm dadınansın, həm bərkisin. Çox gözəl formada alındı, çox şirindir. Kənarlarını gözəl təmizləyək. Hazırlar, bantikini axşamdan hazırlamışam, qıraqlarını, lentini də hazırlayacağım. Sünət üçün mavi rəng etmişdim. İndi nişan üçün ya belə pəmbə, ya belə qırmızı edirlər. Çox gözəl maraqlı alınır. Bu ölçüdə lazımdır dostlar, bu ölçüdə eynən 4 dənə belə lentalar kəsəcəm.
Ümumiyyətlər kəsdik, üzünü tərtəmiz təmizlədik. İndi tortumuzu götürərik. Birinci litlərimizi. Dostlar, bu tortum hazırdır. Həqiqətən çox gözəldir. Demək ki, bantikini bura altından şəffaf jelatini yapışdırdım. Bu qıraq sələrində belə yenə tortumuzun üzərimizə zərrədik. Həqiqətən çox gözəl, maraqlı. Dəyərli izləyicilərim sualı verir ki, bunun hamısını haradan öyrənəsən. Valla, belə şəkil atırlar. Şəkil əsnasında baxıb, özüm, marağım var. Maraqla hazırlayıram. Yəni, heç bir kursa və yaxud müəllim yanına getməmişəm, öyrənməmişəm. Sadəcə məni kimi paylaşanlardan, mən də öyrənmişəm ustalardan. Siz də məndən baxıb, öyrənsəniz, inşallah sizlə də hazırlaya bilərsiniz. Bu sənin də məxməri tortu demək qəlməyirəm. Bu da məxməri tortumuzu fərqli. Biz keçin dəfə sadəcə qaymaq, labne peyniri ilə bir də krem şantı idi. Bu da fərqli. Qaynanmış malako, saydə malako, damla şaqalat, boz ləpəsindən edirik. Yəni, istəyə uyğun edirik. Müştərin istəyə edirəm. Qaymaqla krem şantıdır. Bunu da nasatqaya doldurmuşuq. Dostlar, əlim məktəbdədir. Həm təkdə çəkirəm, həm hazırlayıram. Necə yaxından göstərə bilmirəm, üzrə sayın. Əlim məktəbdən gələnə qədər bir səkin göstərim.
Şimdi koyacağımız bisküvi de yine malako, az kaymak çekirik ki kuru olmasın. Bu da ahırı, sonunda dördüncü bisküvimizi yerleştirdik. Usta demek bu məxməri tortumuz hazırdır. Üzərini zövqə görə meyvələrlə də bəzəyə bilərsiniz. Belə güllə də, çiçəklə də. Mən bugün güllərlə bəzəyirəm. Dəyərli izləyicilərim, nəhayət iki dənə gözəl, bir-birinə maraqlı tortlarımız hazırdır. Tortlarımız qeyd elədiyimiz kimi həri tortlarıdır. Yəni həri süfrəsi üçün hazırlanır. Bizləri seçdiyi üçün də dəyərli izləyicimizə Moskva şəhərindən sifariş edib. Çox sağ ol deyirik. Allah razı olsun, balası xoşbəxt olsun. Düzdür, bizim tortların hələ dadını bilmir, amma görünüşünü, əl qabiliyyətini xoşladığı üçün bizlər seçdi. Təşəkkürümüzü bildiririk. İnşallah ki, sizlər də bəyəndiniz dostlar. Fikirlərinizi rəylərdə yazarsınız. Siz fikirlərinizi yazın, biz də keçək növbəti tortumuza, şirniyyatımıza. Dostlar, indi də digər şirniyyatlarımı, yəni tort şirniyyatı hazırlayacağam. Bu da yenə kiçik bir bəyin, balaca bir Fərid balamızın kiçik toyudur. Sünnət tortu hazırlayacağam. Bir də xonçalarını yenə bizə həvalə ediblər. Roza şirniyyatından banan. Bilirsiniz ki, banan da, roza da dəfələrlə pişirmişəm. Onları paylaşmadım. Resepləri var kanalımızda. İsteyən buyurub baxa bilər. Sünnət tortumuzun da yenə pişirib, kremli koymuşam soyuducuya. Papağını yine hazırladım. Bunun hazırlanmasını bilirsiniz. Sadece bəzək hissələrinin fərqli olur. Bəzək hissələrini sizinle bölüşmek istəyirəm. Demek papağı hazırladık. Kiçik bəyimizin adı Fəriddir. Fərid adını papağın üzerine yapıştıracağım. Bir de qıraq hissələrinle belə bir tacına, belə aksesuarlarla bəzəyib zəriyəyim. Ərflərdə dostlar öncədən kəsdim, qurudu, yəni rahat yapışdırmaq üçün deyirəm ki, rahat kəsib, qurudun ki, yapışdıranda, yəni əlinizdə şəkər xəmiri dəyilməz. Papağımız hazırdır. Fərid balanın adını da yazdıq. Zərrədik. İndi keçək tortun qıraq kənar hissələrini bəzəmək.
Artık tortumuzu bəziyirəm. Yenə tortumuz. Yəni 40'ın 32'yədir. Sünnət tortudur. Kremimiz də hazırdır. Yenə krem şantiyi ilə qaymaqdır. Üst suvağını çəkirəm. Dostlar, demək olar ki, tortum hazırdır. Bir tək tazə yerləşdirib. Buradan da kiçik toyu mübarək yazacaq. Dostlar, demək banan, bu da rozalarımız. İndi pudralıyıq bunları da. Dəyərli izləyicilər, bu da bugünkü toyuq, hər üçün olan tortlarımızı, şinyatlarımızı hazırladıq. İnşallah ki, bəyəndiniz. Demək, bu şinyatlarımı bir gün ərzində, 24 saat ərzində hazırladım. Əməyə dəyər verən dəyərli izləyicilərimiz inşallah ki, əməyimizə dəyərləndirib, layıqlarınızı əsirgəməsiniz. İndi keçək yeməyimizi hazırlamağa, qeyd elədiyim kimi. Maraqlı toyuq ətindən xəmir qazanında hazırlanan buğlanı hazırlayın. Dostlar, indi də qeyd elədiyim xəmir arasında
Xəmir qazanında buğlama hazırlayan toyuq buğlaması. Ondan öncə qaynanan neçə vaxtı südlü çörək istəyir. Südlü çörəyin xəmirini yoğuraq, sonra keçək yeməyimizi hazırlayaq. Südlü çörək üçün də nə lazımdır dostlar? 10 stəkan un, 4 ədəd yumurta, 1 ədədini üzərinə saxlayacağıq, yəni sarısını. Yarım stəkan duru yağ, 1 stəkan ərinmiş kərə yağı, 1 çay qaşığının ucunda duz, 2 stəkan şəkər tozu, 1 vanilin, 10 qram quru maya, yarı su, yarı süt aparana qədər, 1 az da sarı kök. İki stəkan demək qaynar su, yarım çay qaşığı sarı kök tökdüm. Təxminən bir iki stəkan da süt tökürəm. Xəmirimiz hazırdır. Təxminən bir 40-45 dəqiqə mayalanacaq, amma yenə xəmir mayalanan sonra bir dəfə yenə xəmiri yoğururuq ki, daha da gözəl alınsın südlü çörəyimiz. Dostlar, indi yeməyimizi hazırlayıram. Yeməyimizin qeyd elədiyim kimi xəmir qazanında buğlamadır. Ona görə xəmirini qatmalıyıq. Xəmir üçün nə lazımdır? 4 stəkan un, apardığı qədər aid ilıq su, zövqə görə duz, damıq dadımıza uyğun. Yarım stəkan duru yağ, bir bütöv yumurta, bir yumurtanın ağı, sarısı üzəri üçün, bir çay qaşığı dolu olmayan quru maya.
Tərəvəzlərimizi doğrayana qədər xəmirimiz biraz dincəlsin. Yeməyimizin tərəvəzləri üçün nə lazım dostlar siz üçün? Bunu toyuq ətindən də, mal ətindən də edə bilərsiniz. Mən toyuq ətindən edirəm. Toyuğun bu dibidir, şirəli yeri buddur, döş ətidir, bir də belə qabırqa hissəsidir. Pomidor, kartof, soğan, rəhli biberlər, bir də cəfəri, duz istiyordur. Nədir? Dostlar, mən demək toyuğun bu toyuq ətini ilk öncə demək tavada biraz o yan bu yan qızardacağam. Onu çiğ-çiğ də boya bilərsiniz, amma qızardığında daha güzel olur. İstərsəmiz xəmirin içərisində pişməyi var. Sobadakı pişəcək. Kartofu da yine həmsin dostlar, toyuqla beraber. Çünkü pomidordu, biberi, soğan da tez pişendi. Demek etinden ki kartof biraz geç pişir. Xəmir ki şey olur, ona göre mütlaq bunları biraz qovururam. Üstünü tartıqdır. Kartof çok pişirilir. Bunu da biraz kıvırtın. Az çok kızardırın.
Osa demek bir dene büyük kündə edirik qazanın qapağı üçün. Bir dənə qazanın belə qurp hissəsini hazırlayırıq. 3 dənə də kündə yağlayıb üstə yığacağıq. Onu qazanın içinə salıb tərəvəzlərimizi yığmaq üçün. 2 dənə də qazanın qurpunu hazırlamaq üçün kündə edirik. Eynən, hansı ki qazanda yemək pişiririk, qulpu, qapağı, qazanı, hər bir şeyi formada eləmək istəyirəm. Arasına da 2-3 xörək qaşığı duru yağ, 2 xörək qaşığı da kərə yağıdır. İndi bunu qoyuruq, biraz dinlənsin. Yəni indi aşmaq olmaz. Biz qapağını, qulpunu düzəldənə kimi bu dinlənsin.
qurdlar üçün də dostlar 2 gündən hərəsini 2 hissəyə bölürəm. Hörük hazırlayıb qulp edib pişirəcəm. Pişirəndən sonra çöpünə qazanımızın, xəmir qazanımızın qırıq hissəsinə keçib taxacağıq. Dostlar, bu da demək qapaq üçün hazırladığımız kündəmizdir. Bunu da yenə qoyuruq dincəlsin. Biz ona kimi qazan böyük xəmirini açırıq. Xəmirimizi də yaydıq. Xası ki qaba edəcəyik, o böyüklükdə yayırıq. Mən də belə bir qazan götdüm. Bu qazanın eyninin formasında qulpları, qapağı, tutmaq yeri, hər bir şeyini qazına uyğun hazırlayıram. Qazanın içərisini biraz duru yağla yağladım. Yani çıxarmaq asan olsun. Çox gözəl, belə dadlı bir yeməkdir. Bu öz ideyamla hazırlayıram. İnşallah ki, siz də bəyənərsiniz, hazırlayarsınız. Çox dadlıdır. Biraz da kəkli yotu vururuq. Arasına kərə yağı əlavə edirəm ki, gözəl dadlı olsun. Eynən bir növdə bu, demək olar şahplov kimi gözəl bir buğlam. Yəni şahplovu xatırladır. Bu da qazan buğlamasıdır. Xəmir arasında qazan buğlaması.
Su tökmürük dostlar, çünkü pomidorun bütün tərəvəzlərin özü su verəcək. Ağzını belə gözəl formalı yığıb bağlayırıq. Demek ki kazanımızın, xəmir kazanımızın kapağını, bakın belə formada hazırladım. İki dənə qub. Bunları ayrı pişirəcəm. Bunu kazanını dəyişdim. O kazan nazik idi. Fikirləşdim ki, o kazanda necə ki plov edirik. Elə belə qalın tuş kazan lazımdır. Kazanda pişirib, çıxarandan sonra kapağını üzərinə qoyub, qublarını da taxacağım. Şimdi gedik sobamızı taxaq. Yeməyimizi pişirək. Baxın, kapağımız da belə formadadır. Yemeğimiz de belə. Bu sırada demek ki, yemeğimiz artık hazırdır. Sütlü çörəyimizin de demek xəmiri yaxşı mayalanıb. Bir dəfə də qaytarmışam. Yani tekrar yoğurmuşam. Demek kündəlidikdən sonra əlimizlə istədiyimiz formada yayırıq ki, çünki o mayalanma, kündədə mayalanma olanda üstündən basanda onda içi yaxşı çıxmır. Yəni bu xəmir kündəli sobalisinə qoyanda əlinizlə forma verin ki, necə formada orada qabda mayalanırsa sonra üzünü bəzəyib yumurtasını vurub pişirmək lazımdır. Dostlar, özümüz hazırladığımız demək turşulardır. Ancaq bu şirin bibar turşusunu anam valide hazırlayıb göndərib. Ağzı şirin olsun. Kələmlə xiyar, amma öz bağladığımdır yayda. Pişir yemeğimiz çok güzel, rengi güzeldi. İnşallah ki içi de güzel olar. Nasıl koyacağımız kaba koyup çevirek. Geçirmiş. Güzel. Qeyd elədiyim kimi sanki şah plova bənzəyir. Çox təəssüf ki, qazanda olduğuna görə üzünü yumurtlaya bilmədik. Qapağımızı üzün etdik. Biraz balaca gəlir bizdə, ancaq eybi yox. Qutularını da düzəldik, taxaq.
Dostlar, həqiqətən də xəmir qazanında bişən buğlamamız çox gözəl görünüşü var. Sizə möhtəşəm, gözəl xəmir qazanı. Görək, dadını təbdi. Güzel. Hoş kabını bir alma. Kehli otunun iğne bakla. Bir tarafından da yok sonra. Güzel. Allah güzel. Tadına tuzuna bak ki. Hamurunu ne derdi? Dostlar, həqiqətən çox dadlı, çox ətirlidir. Göz haqqınızı halal edin. Hazırlayan hər kəsə nuş olsun. Hazırlanmağa dəyər. Qazanda həmişə bilirsiniz ki, toyuq buğlaması, dana ətinin buğlaması nə edirik. Ancaq belə xəmir qazanında, xəmirin içində bişməyi çox dadlı, çox ətirlidir. Tam tamına bütün baxın, ətin hamısı rahat, yaxşı bişib. Düzdə qızartmışdıq. Ama bütün tərəvəzlər də ət də xəmir də çox gözəl pişir. Hazırlayan hər kəsə də nuş olsun. Dostlar, hərəsini bir forma bəzəyəcəm. Artıq sobamız istidir, bir-bir qoyaq pişsin.
Dəyərli izləyicilərim, südlü çörəyimiz də hazırdır. Həqiqətən görünürsən, dadı da gözəldir. Birini kəsdik, dadına baxdıq. Yenə sizlərdən də bölüşək, görünüşündə dadını da deyək. İçində göstərim. Bizlər də bunu ən çox biz ki Şəmkirdən, Gəncəbəsar tərəfdən. Gəncəbəsarda buna nazik deyirlər. Bunu qız gəlin köçəndə, qızların gəlin köçəndə aparırlar. Arxasınıza belə südlü çörək adət aparırlar. Allah hər kəsin balasına qismət etsin inşallah. Sizlər də hazırlayın, sizlər də bəyənərsiniz. İndi kəsək, görüntüsünü də göstərək çərçivəmizdə. Dostlar, nənə, Elgün bizik, əli məşğələdədir. Baba gildə işlədilər, ona görə bugün üç nəfəri süfrəmizdə. Dostlar, hələ tam soyumuyor. Tam soyuyanda daha dadılı, daha gözəl olur. Pambıq kimi görün necə gözəl alınır. Üç qabını ver. Sonra düzdür, şirniyyat olsun, sütlü çörə indi nə olsa yeməkdən sonra biraz adama ləzzət eləmir, amma mütləq dadına baxaq. Necə o gözəl olduğunu, dadını sizə qeyd edeyim. Göz haqqınızı halal edin. Bu arada da dostlar, kimin ürəyindən keçir, Şəmkir basar, buyurub qonağımız ola bilər. Malinanın qədəsini yedir, ne güzel tadır.